Bir dənə cırıq göstərim sizə. Peysər göstərim sizə. Peysər, bir dənə anası fahişə, bahişsinin başını tutan göstərim sizə. Deməli, kimi göstərim sizə? Belə şeylər göstərirəm. Qoy dərsini alsınlar. Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, mən bir status gördüm. Mən bir şey gördüm. Bax, bu Peysər oğlu Peysər. Bax, bu Peysər oğlu Peysər. Cəllabadda anadan olub, Moskvada yaşayır. Bu Peysər oğlu Peysər nömrəsi də oradadır. Cəllabadda anadan olub, Moskvada yaşayır. Bu fahişənin balası, bu fahişənin balası, Əclafın oğlu Əclaf, bu Vaqif Əliyev, bu Peysər oğlu Peysər. Bu cırğın balası, bax, bu cırğın balası. Bunu ana doğmayıb, bunu eşşək əmizdirib doğubdu, bunu eşşək sıçıbdı. Bu bayram vaxtı yenə ağzımızı, bayram vaxtı ağzımızı qoyacaq, hansı yolda bilmirəm. Bu evində qəhbə saxlayan, anasını, bayışsını ərəbin altına, ərəbi Azərbaycanda həvalə eləyib. Ey, nə bilim, 1900-o illərdən, 88-dən mi, neçədən mi, Moskvaya gedən, bu Facebook səhvəsi Vaqif Əliyev olan bu Peysər oğlu Peysər, bu anası bayışsı, bu anası bayışsı fahişə, Cəllabaddan birisi də hər zaman kişi çıxır. Cəllabad ən çox şəhid verən, ən qəhrəman, belə haqqını da istəyən ən gözəl insanların yaşadığı, ən çox yaşadığı bir rayondur Cəllabad. Mənim özüm orada 3 ilə qədər orada xidmət eləmişəm, Prişivdə. Orada ancaq namus qeyrət simvolları var o bölgədə. Amma bu qəhbənin balası hara oxşuyub, nəyə oxşuyub bilmirəm, bu Vaqif Əliyev, bu cırığın balası cırıq. Bu cırığın balası cırıq, kimi oxşuyub bilmirəm, bu Cəllabadlıya oxşamır, amma deyirlər, burada göstərir. Deməli, anadan olub Cəllabad, 1988-ci ildə, 68-ci ildə anadan olub, 1968-ci ildə anadan olub, 68-də anadan olubsa, 88-də daşınıbdır, hara, Moskvaya, budur, yazılır da, budur, bax, taşındı. Baxın, anadan oldu 68, bax, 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 68, taşındı, yuxarıda taşındı, budur, bax, taşındı, 88-də taşınıb Moskvaya, 68-də, 20 yaşında, bilmirəm, əskəriyi eləyib bi, eləməyib bi, taşınıb Moskvaya. Doğulduğu yer Cəllabad. Bu Peysərin balası Peysər, baxın, baxın. Bugün baxıram, yazıldı. Bugün deməli qabağıma çıxdı. Nə yazıldı? Tankzad şəkili qoyub, tanklar belə bunun səhifəsində görə 2-3 dənə. Tanklar səhifəsində qoyub belə yazıldı. Şanlı ordumuz ermənini əzəcək, İranı əzəcək, taxtanı qıra bilməyən İran ordusunu ordumuz əzəcək. Hay, huy, yəni insanları savaşa həvəsləndirir. İranla savaşa, Qarabağla savaşa. Adama deyərlər, sən, mən də buna nə yazdım? Bax, burada yazdığım budur, bax, mədəni surətdə. Mədəni surətdə yazdım, mən birinci yazdım. Yazdım, bax, bax, bir cələyə qoyun, sizə çatdırım. Xalqı qızışdırma. Baba, görün, yuxarıda nə yazmışam? Mədəni surətdə yazmışam, ha. Mədəni surətdə, bax, birinci yazmışam. Mədəni surətdə, ha, mədəni surətdə. Xalqı qızışdırma. Elə etməklə, indi dostluğumuzda var axı, bilməm nə təsir gəlib girib. Elə etməklə aramızda narazılıq olsun. Sənin yazdığın ancaq Əliyevlərə sərf edir. Görürsünüz, mədəni surətdə yazmışam ki, düz eləmirsən, xalqı savaşa qızışdırırsan. Tanklar da qoyub, İranı əzib keçəcəkdir. Evi Azərbaycan ordusunun dadını, nə bilin, nəyini. Bu mənə nə yazıb? Bax, indi altdan bunun yazdığını oxuyuram. Bax, bunun yazdığını oxuyuram. Yazdığını oxuyuram. Qabil Məmmədov, məlumat saytlarında dərc olunub. Mən küçə danışıqlarını bura yazmıram. Məlumat saytlarında nə dərc olunub ki, hansı saytda yazılıb ki, mən bu qədər saytların içindəyəm, bilmirəm. Mənim qarşıma çıxmayıb. Hansı sayt yazıbdır? Hansı sayt yazıbdır ki, 85 milyonluq İran xalqı, İran devlətinin əskəri taxtanı qıranmadığına görə Azərbaycan ordusu bir gecədə bütün İranın ordusunu basıb gedəcək. Belə sayt yaza bilərmi hansısa? Bir dənə icazə verin, qoyun mən o yazı göstərim sizə bircə dəqiqə. Bircə dəqiqə. O plan getir mənə, ben 10 dəqiqə, 5 dəqiqə. Hə.
Mən indi bax göstərirəm həmən şeyi. Mən indi həmən şeyi göstərirəm. Siz bir buna baxın, dəyərli həmvətənlərim, baxın buna. Görün bu cəmaatı özləri qaçıblar Rusiyaya. Cəmaatı savaşa sürüklüyürlər. Baxın indi mən sizə göstərəcəyəm. Göstərəcəyəm bax. Peysər oğlunun Peysərin yazısını göstərəcəm sizə. Deməli bunun Vaqif Əliyev. Aha, şey, Vaqif Əliyev. Baxaq. O Peysər oğlu bu anası Qəhbə, bu Qəhbənin doğduğu, arvadını ərəbin altına yıxan bu əclaf, bu əclaf arvadını ərəbin altına yıxan bu əclaf. Mən bunun səhifəsinə baxdım belə. Baxsanız görərsiniz ki, bunun səhifəsinə baxsanız görərsiniz ki, 100 dənə şey paylaşıbsa, 60-ı kimdir? 60-ı Səməd Seyidovdur. Birinci Səməd Seyidov Qazağın deputatıdır. Bu Cəlilabaddan bu Səməd Seyidovu nədən paylaşma? 100 dənə şey paylaşıbsa, hamısı Səməd Seyidovdur. Hamısı Səməd Seyidovdur. Hamısı. Baba, hara baxırsan Səməd Seyidov. Hara baxırsan Səməd Seyidov. Sözüm indi ondan getmir. Öyle belə musiqi ilə qoyub paylaşıb. İndi neysə, nə paylaşıb dəxli yoxdur. Mənə lazımdır bu adını müxalifət qoyan arıya girən perpetuar var bu Vaqif bunu kimi. İndi baxın, tankların indi burada heç məni təhqir eləyib, burada məni təhqir eləyib. Bax burada ondan sonra məni təhqir edir. Dedim axşam ana ağladacam, məni təhqir eləyib. Burada aydın məsələ. İndi keçək bax bu tankları qoyduğu məsələ. Bax bu tankları qoyub və paylaşıb. İndi gəlin buna baxaq. Yazıbdır. Ordumuzun torpaqlarımızda at oynadan Ermənistan sərhəddinə ordu, deməli ordumuz torpağımızda at oynadan Ermənistan sərhəddinə doğru hərəkət edir. İran Fars donuzları isə Azərbaycan erməni bacılarımıza güc tətbiq edərsə, qarşısında bizi görəcək, deyir. İndi bilmirəm, bunu heç bir saytda görməmişəm, yazmayıb, indi bu adam deyir, saytda yaz. Maraqlıdır, bir çürük taxta qıra bilməyən Fars donuzları bizim hərbiçilərimizin qarşısında nə qədər tab gətirə biləcək? Fikir verin. Görün, qəhbənin balası, cırığın balası, bu oğraşın, orosbonun çocuğu, bu qəhbənin balası. Göt oğlu göt, səni çəkidə veşmiş yox ərrəmişəm. Ömrümün yarısını Qarabağda qoymuşam. Caman canımı, idmançıydım, kürəyimin eni nə boyda. Caman canımı o səngərlərdə çürütmüşəm. Qəhbənin balası, sosqanın balası. 68-də doğulubsan, ananın o doğan yerinə geyindirim, ölübsə də coruna geyindirim, ruhuna geyindirim. Vaqif Əliyev sən nə poxsan. Cırıq oğlu cırıq. Qəhbənin balası. Özün çıxıb Rusiyaya getmisən. Cəmaatı niyə savaşa sürülüyorsan? Ay ananın ciyərinə geyindirim səni. Ha? Ay ananın qəhbənin doğduğu, sıçdığı. Niyə görə? Ha? Bilmirsən sənin Moskvada məqabil. Qabil bütün dünyada sevilir. Sən bilmirsən ki, hamı deyəcək ki, ananın bacını sırıya düzdü axşam Qabil. Ha? Qəhbənin balası. Ha, Cəlilabaddan qohumların zəng eləməyəcək ki, xalqın ümidi Qabildədir. Petuq, götünü gev Nataşanın ağ baldırını yalayanda xəstə ananın ananın xəstəliyi belə yadından çıxır ki, xəstə anana göndərəcəyin pulu Nataşanın o poxlu yülməmiş götünü yalamağa verirsən. Qəhbənin balası, evində qızı qəhbə, arvadı qəhbə, gəlini varsa qəhbə. Niyə cəmaatı savaşa qızışdırırsan? Ha, 85 milyonluq Petuq oğlu çıx cavab ver də mənə. Sənin ananın ciyərinə geyindirim. Çıxmağa cavab ver, görürüm 85 milyonluq o taxtanı qıranmayan İran ordusunu biz neçə dəqiqəyə məhv eləyəcəyik? Çıx denəndə mə? Petuq oğlu Petuq, qəhbənin balası. Cəmaatı niyə qızışdırırsınız? Ay oğraş oğlu oğraş. Sənin səhvənə baxıram, qəhbənin balası. Bir yerdə İlham Əliyevə diktator yazmamsan. Bir yerdə bu Əliyev hakimiyyəti pis hakimiyyətdir yazmamsan. Qəhbənin balası. Sən yalandan müxalifətin arasına girməkdən niyə belə sürtüklük eləyirsən? Xoşuna gəldi mi? İndi burada nə yazır? Burada nə yazır? Şey, bilir ki, axşam anasını ağladırım. Burada nə yazır? Ha, baxın. Deməli, xaricdə oturub talışları gah da uşaq böyük saymadan hamını söyən, ağzının poxunu dağıdan, atasından bir xəbər bu nə? Bu sürtük mənim şəkimi. Bunun kim dostluğunda varsa, bunun tərəfini saxlayan mənim dostluğundan çıxsın deyə belə bir şey paylaşıb mənim şəkilimi qoyubdu. Mən sən narahat olma, sənin Moskvada arvadını çaldıracam. Vaqif,
Sən narahat olma, mən İlham Əliyev deyiləm ha. Bizə məhkəmə qərarı ilə gəlib ananı arvadını sənin Moskvada qayıracam o metroların o deşiyinə girsə də çıxarım. Hə göt oğlu göt. Hə Moskvada iki dənə yaxşı oğlan yoxdur sənin başa salsın. Hə qəhbənin balası qəhbə. Dilimlə insan balası kimdir? Hə mən o qədər panyatkası oğlan deyiləm. Mən onu da bax, ala bax sizə göstərim sizə. Ala bax. Mən o qədər panyatkası oğlan deyiləm, duram efirdə bunu söyləyəm. Bax adam kimi yazdım ki Messenger'da. Messenger'ımı da blokladı ha. Facebook'da da blokladı. Messenger'ı başka bir şey getirdim. Oradan girebildim. Yazdım ki akşam seni söyleyeceğim ha. Sen benim telefonuma cevap ver. Bak burada insan, bak burada beni necə təhqir edir. Bak ben insan kimi yazmışam da burada. Bak insan kimi yazmışam ki. İnsan kimi yazmışam bak burada. Görürsünüz mü? Yazmışam ki. Ha Vagif. Vagif ne bileyim Əliyev. Xalqı qızışdırma da, münasibətimiz pozular. İndi bu mənə yazıbdır. Fikir verirəm, mənə yazıb. Mənə küçə danışıqlarını bura yazmıram, nə də xaricdə oturub qız gəlin bilmədən küçə söyüşləri vermirəm. Vermirəm. Qaldı Əliyevə, Əliyev rejiminin yüz minlərlə əhali dilənçi günündə yaşayır, amma ondan sən heç nə paylaşmamısan. Bir de ki, orduda xidmət edənlərin əksəriyyəti kasıb ailələrin övladlarıdır. Mənim onlara yazığım gəlməsəydi, mən də xaricdə oturub Paşinyana daxildə isə farslara satılardım. Bu indi işarə vurur ki, güya biz xaricdə oturanlar Erməniyə, nə bilim, ora bura satılmışıq. Va bu bahisli qəhbiyə dedim ki, bu nəsli qəhbi, nəslinə söyməyim yo, nəsli də yaxşı adam ola bilər. Bu anası bahisli fahişəyə dedim ki, va bu oğraş oğlu gəl, mədəni surətdə məni başa sal görüm necə ordunu sən qızışdırırsan, necə insanları qızışdırırsan Moskvada otura otura. Peysər oğlu Peysər, Əclaf oğlu Əclaf. Sən, baba belə, belədir, bax adını Mübariz qoydun. Sən Moskvada canını qutara biləcəksənmi? Ha? Moskvada sən canını qutara biləcəksənmi? Ha? Mən demişəm, ringə girirəm mən. Mən İlham Əliyevlə savaştayam. Mənim o əlimi, ayağımı qıraqdan çəkmək istəyənlər, bilin ki, sizin cəzanız İlham Əliyevdən də ağır olacaq. İlham Əliyevdən də ağır olacaq. Amma mən qələbə çalım, o əlimi qaldırım ki, qələbə çaldıq, qazandıq. Hə. Sonra mənim negatif hadisəmi görsən, ölümü də söy, dirimi də söy, mənə qarşı hər şeyi eləməyə hazır ola bilərsiniz. Hər şey. Söy edə bilərsiniz. Nə bilim, azad toplaşma olacaq, sərbəst toplaşma. Çıxıb etirazı da eləyə bilərsən. Dayı İlham Əliyev kimi səsini çıxardan basılmayacaq içəri. Sən adam kimi deyirəm ki, mənim sualımı cavablandır, mənə söyürsən sən. Ana bacı deyirsən söyür. Şərəfsiz oğlu şərəfsiz. Alçaq oğlu alçaq. Bak buna deyirəm bak. Peysər oğlu Peysər. Atasını tanımayan oğraş. Sənin ananı bacını söymüşdün mü? Sənin ananı bacını söymüşdün mü? Getmişsən Moskvaya. Moskvaya getmişsən. Bak sənin anan bacın var ya Azərbaycanda qalan. Qardaşın qızları, xalan qızları. Nə bacın qızları, ərəbdən başqa, ərəbə götünü verməkdən başqa şansı yoxdur ha, bədənini satmaqdan başqa. Bax, onları bədənini satmağa məcbur edənləri söyləm. İndiyə kimi səni söymüşdün mü? Ancaq səni ölkədən didərgin salanları söymüşdün milyonları. Sizin ananızı, bacınıza, bədənimizdən başqa satmağa şans qoymayan rejimi söymüşdüm. A qəhbənin balası, a cırığın balası. İndi deyirəm, bax, sənin ananı bacına geyindirim mən. Qabil sevənlər sənin ananı bacını əmizdirsin. O körpə quzu kimi. Göt oğlu göt. Xoşuna gəldi mi? Mən bilmirəm. Mən bilirsən ki, sənin götünü dağıdacağım. Hələ bu boyda dərs almırsan sən. Sən görmürsən ki, qabilin. Sən görmürsən ki, qabilin. Mən bu efirdə demirəm. Deyə də bilmərəm mən. Bağıram ha kişi. Camaatın toyudur. Düyündür. Toydur. Ad günüdür. Şadlıqdır. Ha bir de görsem kameranı fırlayırlar. Mənə qoşurlar. Hamısı toyda belli. Bak qabildən düzünə. Qabildən düzünə, qabildən irəli. Ad günləri, tədbirlər, nələr, nələr insanlar. Ay, adam düşür, özüm özümdən çəkinirəm, özüm özümə belə pis oluram ki, bunların içində bir dənə suka olar, bunlar satarlar, yazıq da toy yiyəsini incidərlər, ya o ad günü, ya nişan eləyən o adamı incidərlər. Ama bütün Azərbaycan qabil deyir, nə danışsa, nə qabil bir dənə. Bir dənə xalqın namusuna təcavüz eləyən Əliyevlər rejimini söyür və onları sevəni mi onlara trolluq eləyənləri söyür. Peti oğlu Peti. Deməli sən də o tayfanın üzvüsən də. O qəbilənin üzvüsən də.
özüne bak. Ya şey, böyle mən elə bir adam deyiləm. Ha, bu İlham Əliyev olasam, sən Moskvada hası deşiyə girsən də səni tutub, mən bilirəm nə eləyəcəm. Nə o, nə danışırsınız? Bir neçə komissiya təşkil olunacaq. Sən o yaşında səni qaldıracaq Murovdağa. Murovdağa. Orada bilirəm nə olacaqsan. Nə eləyəcəm səni. Narahat olma. Hə, açı. Hə, Erdoğan gedir mi? Erdoğan gedir mi? Gedir. Putin gedir mi? Gedir. Bunlar gedəndən sonra İlham qalacaq orada. Sizin başınız, o İlham qalacaq deyənlərin başı işləmir.